Sizcə uşağın gündəliyinə 2 yazmağın mı daha aydındır, yoxsa niyə 2 aldığını yazmağın mı daha aydındır? Yəni də, düzdürmü? Bunu müəllimlər, valideynləri izah edə bilmirlər ki, bu niyə belədir? Başa düşmürlər azı. Deyirlər, yox, uşağa 2 alıbsa 2-sini yaz, 5 alıbsa 5 alıbsa 5-ini yazar bilər kimi. Mən də bildim ki, uşaq 2 alıb, yoxsa 5 alıb. 2 sabah onu da anlaya bilim, 2 aldığına görə. Amma əslində, elə ən yaxşısı rəy yazmaqdır. İndi o gündəlikdə inşallah ki, biraz yeri böyüdərlər, rahat rəy yazmaq olar. Balaca yer boyda, orada yaxşı rəy yazmaq olmur. Rəy yazmaq lazımdır uşağa, rəy vermək lazımdır. Baxın, ən yaxşı qiymət nədir? İnsana verilən dəyər, fikir. Məsələn, bugün yaxşı iş görürsə, onu mənim rəylə qiymətləndirməyim daha effektivdir əlbəttə ki. Ora 5 yazmağım nəyi dəyişir, kesin nəyi dəyişmir. Ümumiyyətlə, mükafatlandırmadan da, cəzalandırmadan da önəmli olanı əks əlaqənin qurulmasıdır. Düzgün münasibətin qurulmasıdır, yəni rəylərin verilməsidir. Bugün təsəvvür edeyim, bir uşaq səhv edib sinifdə, müəllim onu hamının içində danlayır. Və ya gətirir valideynin yanında danlayır, valideyn müəllimin yanında danlayır. Bunlar hamısı yanlışdır. Uşağı dəyərsizləşdirməkdir. Belə olmamalıdır, fərdi şəkildə. Bugün uşaq nəsə səhv edib, müəllim onunla fərdi söhbət aparmalıdır, tək başına danışmalıdır. Bu zaman o səhvini zamanla başa düşəcək. Amma yox, hamının içərisində mən ona bunun səhvini desəm, o uşaqda müəllimə qarşı nə yaranacaq? Aqressivlik, kin, küdurət. O müəllimi sevməyəcək artıq.